Salam dostlar, bu videoda biz stringler hakkında, immutable ve mutable klaslar hakkında, eyni zamanda string pool hakkında danışacağız. Artık biz stringlerin, yani stringin ne olduğunu bilirik. Bilirik ki string reference type'dir. Yani reference type olduğuna göre heap'de saxlanılır. Eyni zamanda immutable ve mutable nedir? Immutable değişilmedi. Yani biz onun həmin sinfin dəyişənin value'sunu dəyişə bilmirik. Mutable isə dəyişilə bilən, yəni value-su dəyişilə bilən deməkdir. Bugünə kimi biz test üçün klaslar yaradırıq. Məsələn, person klası, employee klası və s. Bunlar mutable klaslar idi, yəni bizim yaratdıqlarımız. Ancaq string klası, string dəyişəni özü immutable sinifdir. Yəni immutable sinifdə qeyd etdiyim kimi onun dəyəri dəyişilə bilmir. Yəni belə deyək, biz final keyword-ünü keçəndə danışdıq. Yəni bu sinif final keyword ilə işarələnmiş və yaradılmışdır. Təkcə bir klasın immutable olması üçün onun klasın özünün final olması kifayət deyil. Bunu da qeyd edeyim. Biz növbəti videoda necə immutable klas yaratmaq lazımdır, onu sizə öyrədəcəyəm. Yəni müəyyən şərtləri vardır. Ancaq hal-hazırda bunu bilməyiniz kifayət edir. Java'da stringlər string pool deyilən bir hissədə saxlanılır. Yəni qarışdırmayın, string pool da elə heap-in içərisindədir, yəni heap-in daxilindədir. Hansı ki string pool ona görə orada saxlanılır ki, GVM belə deyək də bir qədər ağıllıdır və GVM əlavə string immutable olduğuna görə və string yeni string dəyişənləri yaradılacaqda onun dəyərləri əvəzinə stringin yeni string obyektləri belə deyək yaradılır və bunları string pool-da Java saxlayır. Yəni necə bunu bir dənə paint üzərində mən izah edeyim qısaca sizə. Biz bu hissəni belə deyək RAM olaraq fikirləşsək. Buna bir heap deyək, baş hərfini yazaq heap. Və RAM-ın içərisində kiçik bir hissə vardır ki, buna string pool deyilir. Buna SP adını qoyaq, string pool-dur. Və belə deyək, bu da bu şəkildə təsəvvür ki, işarələyə bilirik, yəni bu hissələrə ayıra bilirik. Və bu necə baş verir? String S bərabərdir hello yazdığım zaman bu S dəyişəni referensi, belə deyək referensi və hello value-su nə baş verir? Biz S yaratdığımız zaman, yəni S, yəni burada hello. Hello şəklində bura yazılır. Daha sonra biz string S1, yəni hello dediyimiz zaman S1 referensi yaradılır və bu da eyni hissəni göstərmiş olur, eyni saxlanılır. Və daha sonra biz string S bərabərdir world sözünü yazdığımız anda, bilirsəm string sys yazdığımız anda nə baş verir? String immutable olduğuna görə, yəni əslində bunun value-su update olmur. Bu olduğu kimi saxlanılır. Və S bad world yazıldığı halda nə baş verir? S-də world olaraq hello qalır yerində və world yazılmış olur. Masum bərbat gündədir, ona görə yazamıram. Və bu bura yaradılmış olur. Və buna bir x-ləyirik. Və buna görə, bu yığınlara görə, yəni bu immutable olduğuna görə string pool-da saxlanılır və bu şəkildə davam etmiş olur. Ancaq biz string A bərabər new string dediyimiz zaman nə baş verir? Hello. Burada biz stringin obyektini yaratdıq artıq və bu A yaradılır və bu O A dəyişəni öz value-su ilə bərabər heap-ə gəlir və heap-də saxlanılır. Hello. Və
sıralı şeklinde saklanılmış olur. Biz bu referenslerde müqayisətdə istəyək misal sistemi ad pentilin S bərabərdir S1 şəklində göstərsək və sistemi ad print alan S bərabərdir A şəklində yoxlasaq nə baş verəcək? Hər ikisi false olur. Niyə false olur? Çünki mən S-i sonradan S və Vult şəklində əvəzləmişəm. Yəni, əvəzləmişəm deyəndə bunu update etməmişəm. Əslində, qeyd etdiyim kimi, Vult olaraq yeni bir hissə yaranıb string pool-da. Və buna görə də biz bu dəyərlərini yoxladığımız zaman Vult-lə hell onu yoxlayır və fərqli olur. Ancaq biz buradan S-i silsək və yenidən print etsək, true və false şəklində qayıdacaqdır. Və S hello, S1 hello və new string hello A şəklində yazılmışıq. Bu, hər şey hello-dur. Ancaq fikir versək, S ilə S1 bir-birinə bərabərdir. A ilə S isə bir-birinə bərabər deyil. Eyni zamanda A ilə S1 də bir-birinə bərabər deyil. Niyə bərabər deyil? Elə bu sistemə baxanda təyin etmək olur. Çünki S və S1 artıq hər ikisi hello-ya A5 yerini burada göstərilir. Yəni, hər ikisi eyni obyektə referansdır. Yəni, S və S1 fərqli referans olsa da hər ikisi eyni obyektədir. Ancaq A özü new obyekt yaradıbdır, hello. Və ona görə də bunlar obyektləri belə fərqli olduğuna görə, fərqli adreslərdə olduğuna görə value-ları eyni olsa belə bir-birindən fərqlidir. True və false şəklində göstərir. Yəni, bunu da bilməyiniz lazımdır. Çünki əgər siz Java-nın sertifikat imtihanını hazırlaşırsınızsa, orada bu tipli suallar vardır sizin nəzəri biliklərinizi yoxlamaq üçün bu cür suallara rast gəlmək mümkündür Java-nın sertifikat imtihanlarında. Eyni zamanda biz string klasının içərisində daxil olsaq, fikir versək, burada final şəklində yazıq, yəni public final class, yəni bu klas finaldır, sabit kimi işarələnmişdir. Eyni zamanda bunun values-u dəyişənlərdir. Memberinə də baxsaq, final memberi var və burada hash amma final deyildir. Yəni, qeyd etdiyim kimi, bir sinifin immutable olması üçün təkcə buranın final olması kifayət deyildir. Bunun növbəti dərsdə ətraflı olaraq izah edəcəm sizə. Eyni zamanda indi string üzərində bəzi əməlləri edək. Stringdə müəyyən klas olduğuna görə, belə deyək, onun müəyyən metodları vardır. Əvvəlcə bu hissələri silək və biz string hello dəyişənimizi saxlayaq. Misal üçün, string .toUpperCase metodu var, toLowerCase var, toCharArray var, metodları var. Eyni zamanda biz nöqtə qoyaraq digər metodlarını da substring, startFill, split, replace və s. kimi metodlarını görə bilərik. Stringin immutable olmasını ikinci hardan təyin etmək olar? Biz toUpperCase desək, yəni bu deməkdir ki, hərfləri, yəni hello sözünü artıq böyük hərflərində yazacaq, yazmalıdır. Ancaq biz burada sistem ad print ilə S versək, nə baş verəcək? Debug mod yox, run biz. Hello. Şəkilində vermədi. Bizə hello kimi göstərdi. Niyə? Çünki artıq GBS-ə bu yeni string geri döndərik və biz bunu string, yeni bir stringə təyin etməliyik. Yəni, əslində bu S2UpperCase yeni bir string, yəni yeni bir pool-da yeni bir hissə yaratmış olur. Yəni, bunu update etmiş olmur. Və biz bunu A-na çap etsək, artıq böyük hərflə görsənmiş olacaqdır. Hello. Eyni zamanda toCharArray metodu vardır ki, bu artıq chara metod, stringin sözlərini, belə deyək, hərflərini, simvollarını, hər bir simvolunu char array-nə çevirmiş olur. Yəni, char a array şəklində çap olmuş olacaq bizə dataları. Bunu run etsək. Hello. Bir yerdə göstərdi, ancaq çünki burada mən bir yerdə göstərmiş oldum. Biz bunu şəklində saxlasaq və müəyyən dövr şəklində göstərsək.
Artık biz string'in her bir simvolunu elde etmiş olacağız. En zamanda to lower case vardı ki o kiçik hərflərə çevirmiş olur. En zamanda to lower case veya locale göndər. Yəni biz bunu müəyyən locale göndərək də təyin edə bilərik. Məsələn locale English, N yazılıyan English və yaxud da ki digər locale-lər və s. göndərə bilərik. Bunu özünüz araşdırasınız. Eyni zamanda split metodu vardır ki, splitdə belə deyək, rejectlə göndərir. Yəni reject dedikdə çalışmayın, hər hansı bir stringdə olan hər hansı bir sözə görə, hərfə görə və ya simvola görə biz bu stringi belə deyək, parçalaya bilərik, əriyə çevirə bilərik müəyyən hissələrə. Məsəl üçün mən L hərfinə görə çevirsək nə baş verəcək? Və bu bizə geriyə string array qaytarır. Yəni biz artıq bunu string array şəklində göstərsək və R hərfinə görə döndərsək nə baş verəcək? H və O olaraq iki hissəyə böldü. Yəni burada L-lər bir dəqiqdir. Birinci hissə H, E və O olaraq iki hissəyə bölmüş oldu. Bizim array-imizə artıq biz gələcəkdə siz bundan da istifadə edə bilərsiniz və edəcəksiniz də. Məsəl üçün müəyyən telefon nömrələrində və yaxud da ki IP-lərdə IP-ləri bir-birindən nöqtələrinə görə və s. ayırmaq üçün, onun rəqəmlərini götürmək üçün, yəni bu üsuldan da istifadə edə bilərsiniz və yaxud da ki özünüz fərqli yanaşmalarla digər fərqli üsullardan da istifadə edə bilərsiniz. Eyni zamanda bunda replace metodu vardır ki, replace-də bir simvolu digəri ilə əvəzləmiş olur. Məsələn, burada L-i mən F-lə əvəzləsəm və bu geriyə string göndərir. Yəni artıq bizim burada dövrə ehtiyacımız olmur və bu şəkildə yazılır. Nə baş verəcək? Artıq F-O, yəni L hərfləri F-lə əvəzlənmiş olduq. Eyni zamanda replace all da vardır ki, eyni funksiyanı yerinə yetirir. Sadəcə replace-lə və replace all-un kiçik bir fərqi vardır ki, bu fərqi də mən sizə deməyəcəm. Bunu özünüz araşdırın ki, onun fərqi nədədir. Belə deyək, bu bir test tapşırıq olsun. Özünüzü inkişaf etmək üçün və researching qabiliyyətinizi artırmaq üçün. Bundan əlavə olaraq qeyd edirəm ki, stringdə digər iki dənə sinif vardır. String buffer və string builder sinifləri. Bunlar nədir? Bunlar da string ilə belə deyək, eyni işi görür. Ancaq stringdən fərqli olaraq bu siniflər yeni obyekt, yəni string pool-da bu şəkildə yeni obyektlər yaratmırlar. Bunların append metodlarının köməyi ilə biz artıq stringə bir eyni dəyişənə belə deyək, dəyişə bilirik. Sadəcə yaxşı, əvvəlcə bir misal göstərəm, sonra qeydlərimi edərəm. Bizim misal üçün F bərabər new string buffer var və biz f.append istifadə edərək müəyyən əlavələr edə bilirik. Məsəl üçün test yazsaq və daha sonra f.append edərək bir və s. yazsaq və biz sistem ad printlənə olsaq f-i nə baş verəcək? Test 1. Yəni biz bunu stringin concat metodu var, onu da edə bilərik. Yəni bunu biz əslində bunu bu şəkildə yaza bilərdik. Bunu saxlayaq və string dəyişəni götürsək və k dəyişəni götürsək buna hello yox, test versək eyni zamanda k bərabərdir k plus 1 şəklində yazsaq və sistem out k-nı çap etsək nə olacaq? Eyni nəticə çap olunacaq. Amma dediyim kimi string hər dəfə biz burada yazanda ilk baxışda görürük ki k-nı test verdik və daha sonra k və k plus 1 sözünü göndərdik və test 1 çap olundu. Və elə bilir ki, sadəcə bu bir
obyektir ve bir referansdır. Aslında ama burada 3 referans yaranmış olur. Yani buradaki string pool'da belə deyək, böyük bir yer tutmağa başlayır ve yerler şişməyə başlayır. Ona göre Java'da eğer bir string dəyişəni üzerinde kompleks əməliyyatlar olacaqsa, böyük dövrlər, bir iç-içə dövrlər vesaire bağlı içində stringlərlə çoxlu əməliyyatlar olacaqsa, bu əməliyyatdan məsləhət görülmür. String buffer veya string builder'dan istifadə məsləhət görülür. Çünki string builder ve string bufferin append metodları bu yeni obyektlerin, yeni referansların yaranmasının karşısını alır. Ancaq string buffer ile string builder arasında da farklar vardır. Bu farklar nedir? String buffer ile string builder arasında esas fark bunların belə deyək, sürətindədir. Yəni string buffer daha aşağı sürətlə, string buffer ise daha yuxarı, builder ise daha yuxarı sürətli işləyir. Bunun yine özünə məxsus bir səbəbi var ki, niyə string builder daha sürətli, string buffer daha aşağı sürətlidir? Çünki string buffer thread safe'dir. Ancaq string builder thread safe deyil. Yəni thread safe nədir? Biz string buffer klasına daxil olsaq və burada append metodunu tapsaq, fikir versə burada qarşında synchronized sözləri vardır. Keyword vardır. Bu keywordun nə olduğunu mən threadlər dərsində sizə izah edəcəyəm. Qısa deyim ki, synchronized artıq sinxron olmasını təmin edir bu metodun. Hansı ki, yəni bu metodun işi bitməmiş, digər ikinci metoda, üçüncü metoda keçməyə imkan vermir. Yaxud da digər metodlar bu metodun işinin bitməsini gözləyir. Və buna görə də bu digər metodlar və yaxud da bu metodu gözlədiyinə görə də müəyyən bir vaxt ikisi olur. Vaxt ikisi olduğuna görə də artıq string builder, string buffer-dən daha sürətli işləyir. Yəni bunların əsas fərqi budur. Ona görə siz gələcəkdə istifadə edən zaman, əgər thread safe proses lazımdırsa, siz string buffer-dən, thread safe proses lazım deyilsə, sizə daha çox belə deyək, sürət lazımdırsa və ondan string builder-dən istifadə edə bilərsiniz. Yəni stringlər üzərində əməliyyatları çalışın, string builder və string buffer ilə edin. Eyni zamanda digər köməkçi util sinflər, belə deyək, util library-lər vardır ki, onları da siz daxil edib özünüz, öz kodlarınızda istifadə edə bilərsiniz. Misal üçün, Apache Common sinifləri vardır ki, orada Java'nın Commons Utility.replace vs. metodları var ki, o metodlar Java'nın öz replace və replace olunu işlətmək əvəzinə, onları işlətmək daha məsləhətlidir. Yəni, bunları da qeyd edim. Bu videoda bu qədər. Növbəti videoda özümüzün custom immutable klaslarımızı necə yaratmaq lazımdır, necə yarada bilərik mövzularını öyrədəcəm sizə. Sağ olun.